Dikkat çeken məqamlardan biri də Rusiya-Ermənistan münasibətidir və son günlər gərginləşən münasibət artıq hər iki tərəf bir-birinə xəbərdarlıq dilində danışır. Ermənistanın başnaziri Fransanın kanalına müsahibəsində açıq-aşkar mövqeyini ifadə etdi, meydan oxudu Kremlə və Kreml hələlik yumşaldıcı bir mövqedən çıxış edir. Amma Rusiya sərhədçilərinin Ermənistandan Zvardnos havalimanından çıxarılacağına dair xəbərlər paylaşılır. Elə Alen Simonyan tərəfindən də səsləndirilib ki, qovulmalıdırlar onlar, hətta çıxarılmaqdan yox, qovulmaqdan söz gedir. Və digər istiqamətlərdə də bir hərəkətlik var. Ermənistanın qərbə yönəlik addımları, qərbə meyilliliyi, digər tərəfdən isə Rusiyanın Ermənistanı əlindən buraxmamaq istəyi ortadadır. Bütün bu münasibətlər nəyə gətirib çıxaracaq? Gərginləşən münasibətlər Cənubi Qafqazdakı vəziyyətə necə təsir göstərəcək sizcə? Əvvəl onu deyim ki, Nikol Paşinyan cəsarətlə danışırsa, hətta Putini tənqid edirsə, Rusiyanın ünvanına müxtəlif tənqidlər yağdırırsa, deməli, o nəyə sarı xaindir? Özü də Parisdən gəlib, ciddi tapşırıqlar, deyə bilərəm, tapşırıqlar alıbdır. Ermənistanın müdafiəsi ilə bağlı ciddi vədlər eşidibdir və bu sarıdan da ürəklidir, qorxmur və Rusiya ilə bərabər hüquqlu dövlətlər şəklində danışır. Bayaqdan kollektiv müdafiə müqaviləsi təşkilatındakı fəaliyyətimizi dondururduq, deyirdilər. Avrasiya İttifaqı İqtisadi Təşkilatındakı fəaliyyətimizi dondururduq, deyirdilər. Və Rusiyanın başını çəkdiyi digər təşkilatlarda da, MDB-də daxil olmaqla, bunlara burada da fəaliyyətimizi dondururduq, deyirdilər. Dünəndən bəri Simonyanın, parlamentin sədri Simonyanın timsalında jurnalistin sualına ki, dondururuq, bu nəyi anlama gəlirdi, bu nəyi ifadə edir? O da çəkinib eləmədən dedi ki, dondururuq, yəni yavaş-yavaş Rusiyanın bu qurumlarından uzaqlaşırıq. Artıq bizim həmin təşkilatlarda olacağımız tarixə çevriləcək. Yəni, bu dondurma sözü diplomatik dildə ifadə edilmiş bir sözdür. Faktik olaraq Ermənistan Kollektiv Müdafiə Təşkilatında, Rusiya İttifaqında, MDB-nin də ondan sonrasına digər təşkilatlarda tam boykot edibdi, iclaslarında iştirak etmir və yaxud da ki, bəzi MDB iclasında aşağı səviyyəli bir məmur orada iştirak etmişdi. Bütün bunların hamısı onu göstərir ki, doğrudan da bunlar çıxmaq qərarını veriblər. Sadəcə olaraq bunu toqquşmaya, hər hansı qarşı durmaya, hər hansı bir provokasiyaya çevirmək istəmirlər. Görünür, öz ağalarından da ciddi təlimatlar alırlar. Onlar bunları həmişə təlimatlandırırlar. Və ən qəribəsi odur ki, bunlar deyir ki, ərazimizdəki Rusiyanın bütün ordu hissələri çıxarılmalıdır. Özü birinci gümrüdəki o Rusiya Silahlı Qüvvələrinin 10 minlik dəstəsi, tank qoşunları, ondan sonra quru qoşunları və s. bunların çıxarılması haqqında fikirlər irəli sürürlər. Bir də ki, Erebuni-dəki olan hərbi aviasiyanın da çıxarılmasını təkid edirlər və ardınca da bildirlər ki, sərhəddimizi özümüz qoruyacaq, daha Rusiya deyil, özümüz qoruyacaq. Yəni, ikili münasibətlərdə olan bütün son illərdə əldə edilmiş müsbət cəhətlərin hamısının üstündən, müsbət onlar üçün müsbət deyirəm, hamısının üstündən xətt çəkirlər və bildirirlər ki, bunlar aradan qaldırılmalıdır. Hətta bu gümrük məsələsində bir Simonyanla Putinin sözçüsü arasında bir diyalog da yaşandı. Putinin sözçüsü bildirdi ki, o gümrü dediyiniz yer elə bir yerdir ki, o yerdə Rus qoşunları yerləşəndə sizin hələ Ermənistan adına heç nəyiniz yox idi. Dəhşətli bir ifşadır. Sizin hələ dövlətiniz yox idi.
siz hələ dövlət qurmamışdınız. Amma onda Rusiyanın böyük ordu hissələri sizin indi Ermənistan dediyiniz, xüsusilə gümrü dediyiniz, gümrü sözü o zaman Aleksandropol adlanırdı. Və o zaman orada bizim böyük bir dəstəmiz var idi. Belə də görünür ki, tərəflərin bir-birinə iddiası çox böyükdür. Ərazi iddiasına qədər uzanıb gedir bu məsələlər. Və bu məsələlərdə kim nə qədər gedəcək, ən azından Rusiya nə qədər bu məsafəni qət edəcək, söyləmək çətindir. Amma bir şey apaydın görünür ki, Ermənistan bu məsafəni axıra qədər gedəcək, münasibətlərin bütün zəncirini qırmağa çalışacaq, nail olacaq və olacaq mı sualına cavab verməkdə biraz çətinlik çəkirəm. Amma mənə belə gəlir ki, onların indiki davranışlarından, indiki belə söylənlərindən belə nəticə çıxarmaq olur ki, onlar axıra qədər getmək fikrindədirlər. Yəni, tamamilə Rusiyadan qopmaq. Və burada maraqlıdır ki, Rusiya buna imkan verəcəkmi? Çünki hətta belə bir fikirlər var ki, Rusiya bu gedişlə Paşinyanı devirəcək. Hansı yolla olursa olsun, bu baş tutacaq. Bunu Rusiya eləyə bilər, buna gücü çata bilər. Amma Qərb, təkrar edirəm, Paşinyanı çox möhkəm qoruyur. Bu saat Ermənistan ərazisində Paşinyanı təkcə özünün xüsusi qoruyucularından başqa, özünün axranasından başqa ən azı 3000-dən çox Fransanın polis qüvvələri, Amerikanın xüsusi təyinatlıları və hətta Almaniyadan gəlmiş xüsusi təyinatlılar da var. Bunlar böyük bir ərazidə səpələnərək Nikol Paşinyanın təhlükəsizliyinə qarşı çevrilmiş bütün məsələləri ciddi surətdə araşdırırlar və bu nöqtəyə nəzərdən mən söyləyə bilərəm ki, Nikola qarşı hərbi çevriliş məsələsi bu qədər də asan məsələ olmayacaq. Hətta belə bir məsələlər də qəzetlər qeyd edirlər ki, Nikola qarşı olacaq məsələ ilə bağlı Amerika tərəfi Rusiyaya xəbərdarlıq edib və bildiribdi ki, belə olan halda, yəni siz Nikol Paşinyanı devirmək istəsəniz, Amerikanın çevik qüvvələri bir andaca Güney Qafqazda peyda ola bilər. Və digər mövqələrdə də, sizin maraqlarınızı qoruyan mövqələrdə də yenə bizim çevik qüvvələrimiz, digər qüvvələrimiz peyda ola bilər və sizin üçün xoş olmayan vəziyyətləri yarada bilər. İndi bu məsələ təkcə vəddirmi, yoxsa bu doğrudan da mı həyata keçə bilər? Amma görünən oldu ki, Nikol oyunu necə qurubdu? Belə Ukrayna prezidenti Zelenskinin Ermənistana gəlməsi daha çox onunla bağlıdır. Nikol oyunu belə qurubdur. Ukraynanın Rusiya ilə müharibəsinin gedişinə uyğun olaraq, yəni Ukraynanın Rusiya üzərində qələbələri əldə ediləcəksə və bu qələbələr Rusiya ordusunu sarsılacaqsa, bu qələbələrdən sonra Rusiyanın daxilində gərginlik artacaqsa, onda Nikol Paşinyan da ürəyində tutduğu arzuları yavaş-yavaş həyata keçirməyə başlayacaq.